Bugün SOCAR-ın prezidenti Rövnəq Abdullayev və şirkət rəhbərliyinin nümayəndələri AMEA Yüksək Texnologiyalar Parkında olub. Azərbaycan Milli Elmlər Akademiyasının prezidenti akademik Akif Əlizadə bildirib ki, Yüksək Texnologiyalar Parkı prezident İlham Əliyevin 8 noyabr 2016-cı il tarixli sərəncamı ilə yaradılıb və burada müxtəlif təyinatlı innovativ müəssisələr fəaliyyət göstərir. Daha sonra AMEA Təcrübə Sənaye Zavodu və Millers Oils Azərbaycan Məhdud Məsuliyyəti Cəmiyyətlərində istehsal prosesi və hazır neft məhsullarına baxış keçirilib. Qeyd edək ki, Millers Oils Azərbaycan və AMEA Təcrübə Sənaye Zavodu SOCAR ilə əməkdaşlıq çərçivəsində öz xam mal təchizatının bir hissəsini Heydər Əliyev adına neft emalı zavodunun vasitəsilə həyata keçirir. SOCAR-ın rəhbər heyəti həmçinin AMEA Strateji Elmi Təhqiqatlar Mərkəzinin pilotsuz uçuş aparatları və hərbi yönümlü innovasiya məhsulları ilə də tanış olublar. Görüşün sonunda AMEA Yüksək Texnologiyalar Parkının əsas inzibati binasında dəyirmi masa ətrafında gələcək əməkdaşlığın təşkili, kadr və təcrübə mübadiləsinin aparılması ilə bağlı müzakirə aparılıb.